Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Binəqədidə Sentralya deyilən əraziyə, yaxın ərazidə demək olar düz Sentralya'da 1.7 sotun içində şəxsi inşa olunmuş 3 mərtəbəli bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlar ev qismət eləsin, buyurun baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarım verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Nəzərdə çatdırıram, bu evi ev sahibi özünə inşa elətdirib. Binəqədinin Sentralın ən gözəl yerlərində yerləşir, yola yaxın yerdə yerləşir. Demək bu evin xarici görünüşüdür. Gördüyünüz kimi evin üstün həyətini ev sahibi bağlayıb belə. Həyətinə rahat girən, maşın girən həyəti var. Bura giriş darvazası, gördüyünüz kimi giriş darvazası var. İndi daxil oluruq evin içinə tanış olağın. Həyətkənin sahəni yenə buradan da bir ətraflı çəkirəm. Gördüyünüz kimi həyəti normal. Amma yenə deyirəm, yeri önəmli, yaxşı yerdə yerləşir. Keçən indi evin içinə tanış olağın. Yenə qeyd edirəm, ev sahibi özünə inşa etdirdiyi bir evdir. Xudmani yığcam, 3 mərtəbəli bir evdir. Bura girən kimi birbaşa, burada xolun içində ev sahibi özünə mətbəx düzəldib. Gördüyünüz kimi bura mətbəx hissəsidir. Burada demək, əlavə burada bir sanuzeldir, yəni bura amma təmirlidir. Bir dənə bu evlərin sanuzelində təmir ehtiyac yoxdur. Qalan evlərin otaqları hamısı təmirlidir. Demək, buradan keçirik bir dənə bura zala. Bura qonaq otağıdır. Gördünüz ki, bura təmirli vəziyyətdədir. Bax, buradan da yenə ətraflı bir dənə də belə çəkirəm. Bura qonaq otağıdır. Gördünüz ki, buradan da ikinci mərtəbəyə çıxmaq üçün pilləkan. Qalxırıq buradan ikinci mərtəbəyə. Yenə qeyd edirəm, bax, ev sahibi öz ustalı özünə inşa elətdirib bu evi. Demək, buradan yuxarı çıxırıq. Burada da yenə bir xoldu, otaqdır. Buradan da iki otaqlar belə, iki dənə otaqda tam rahat buraxılır. Gördünüz ki, burada da iki dənə otaqdır. Işıqları yandıraq. Pəncərələrinə tam rahat işıq düşür, hörmətli izləyicilər. Bir otaqda burada. Burada da yenə ikinci mərtəbənin ayrıca buranın bir dənə sanuzeldir. Yəni burada təmirsiz vəziyyətdədir düzdür, amma iki dənə hamam tuvalı, ikisi də təmir lazımdır. Buradan da balkona çıxışdır. Balkon hissəsidir. Keçən indi yuxarı mansarla tanış olağın. Buradan da mansara birbaşa daxil oluruq. Evin istiliyi də öz qaydasında normal. Burada da yuxarıda yenə bir mansardır. Gördünüz ki, buranın da özünün qrafazat qoyublar. Panoraması gözəl, hündür. Demək olar, elə bir evlər hamısı yuxarıdan aşağı hamısı görünür. Hündür yerdə. Hörmətli izləyicilər, YouTube-da seç, al. Yəni seçib almaq. Əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz, orada istəyiniz qiyməti evləri izləyə bilərsiniz. Demək, evləri izləyən zaman evin kodlarını nəzərdən çıxartmayın. Nə varsa, hamısı bütün kodlara diqqət getirəsiniz. Kimlərsə evin satmaq istəyirsə, başdakı nömrə ilə əlaqə saxlayın. Evlərin satılmağına köməkli göstərə bilərik. Bu evin stat qiyməti 95 min manatdır. Binəqədinin Sentralının deyilən yerdə, ərazidə yaxın yerdədir. Stat qiyməti 95 min. Real alıcı olsa indirim olmağına olacaq. Yenə də gəlib yerində baxmaq lazımdır. Qiymətləri ev sahibi ilə danışmaq lazımdır, hörmətli izləyicilər. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrini versin. Amin.